Mən Yasin Füzuli, bu rəvayətimi Hüseynzadə Anara həsr etdim. Mənim, budur söhbətim mənim, qulaq asın ey siz mənə, rəvayətim yenə, bir gəncin adından, onun mən həyatından. Adı Hüseynzadə ana, kömək olar pərvərdiyar, ünvanı Sumqayıtdı, məkanı Sumqayıtdı, əsli Füzulidəndi, onun üçün doğma vətəndi. 2005-ci ildə ana qış fəslində göz açır bu həyata, sevinir ana ilə ata. Ananın ürəyi parasıdır, o tək onun balasıdır. İki bacın tək qardaşı, onların ürək sirdaşı. Nənəsin ürəkdir anar, arzu diləkdir anar. Nənəsinin bir dənəsi, çox istəyir nəvəsin. Sağ vaxtı babası mürvər, məkanı olsun cənnət. Anarla fəxr eyliyim, arxanda yağım deyim. Anar uşaq çağından, elə uşaqlığına. Olub ağıllı, kamallı, tərbiyəli, ağıllı. Sesilib hörmət ilə, qanacaq mərfət ilə. Oxuyub dün liseyi, gözəl olsun taliyi. Keçir bir neçə illə, aylar, günlər, fəsillər. Liseyi vurur başa, sənətin verir bir başa. Verir ali məktəbə, o texniki kollecə. Girir alır təhsili, bunda deyim siz bilin. Vətən pərvərdi ana, ilahi olsun ona yar. Deyim onu yanvarın, ad günüdür anarın. Biz də təbrik eləyirik, xoş arzular diləyirik. Ad günü mübarək olsun, üzün sevinclə dolsun. Ayağın dəyməsin daşa, anar qardaş yüz yaşa. İndi isə ey cəmahət, bunda söylüyüm əvvəl. Anar dayı olubdu, batsın olub övladı. O körpə mələyin, o ətirli çiçəyin. Adı ay nişandır, dayısın ürəkdir canıdır. Gözəl bala ay nişan, ulu tanrı yarada. Köməyin olsun sənə, bir dənə sən bir dənə. Bugünkü mövzum budur, həyatda arzum budur. Millətinə, xalqına, el obasına, yurduna. Dəyərli övlad olsun, zirvələrdə ucalsın. Dəyərli